Oktyabr ayının 20-sində Zəngilana səfər edən Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyevanın çəkdirdikləri foto görüntü hər kəsin marağına səbəb olub. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, sözü gedən fotonu Mehriban Əliyeva rəsmi Facebook hesabında paylaşıb. Fotoya qısa müddət ərzində yüzlərlə şərh və bəyəni gəlib. Həmin foto görüntünü sizlər üçün də təqdim edirik.